Hər vaxtınız xeyir. Tarixdən növbəti sualların izahını və cavablarını qeyd edəcəm burada. Birinci sual Baharlı Qara Yusifə aiddir. Bir, Qaraqoyunlu Tayfa İttifaqını yaratdı. Baharlı Qara Yusif Qaraqoyunlu Tayfa İttifaqını yaratmamışdı. Qara Yusif Qaraqoyunlu dövlətini yaratmışdı. Qaraqoyunlu sülaləsinin banisi və Qaraqoyunlu bəyliyinin yaradıcısı Bayram Xocadır. Qaraqoyunlu feodal hakiminin yaradıcısı isə Qara Məhəmməddir. Yəni Qaraqoyunlu Tayfa İttifaqının yaradıcısı Qara Yusif deyil. Birinci variant səhvdir. İki, Şirvanşah İbrahim Dərbəndiyə məğlub olmuşdu. Biz bilirik ki, Şirvanşah İbrahim Dərbəndi ilə Qara Yusif arasında döyüş 1412-ci ildə Kürd çayı sahilində baş vermişdi və bu döyüşdə Şirvanşah İbrahim Dərbəndi məğlub olmuşdu və Qaraqoyunlulardan asılılığı qəbul etmişdi. Yəni burada da yanlış yazılıb, Şirvanşah İbrahim Dərbəndiyə məğlub olmamışdı. Qalib gəlmişdi. Yəni yanlış cavabdır. Üçə baxırıq. Cəlari Sultan Əhmədlə ittifaq bağlamışdı. Bəli, Qara Yusif Cəlari Sultan Əhmədlə Əmir Teymura qarşı ittifaq bağlamışdı. 3 doğrudur. 4. Əmir Teymurun göstərişi ilə həbs edilmişdi. Bəli, Qara Yusif Sultan Əhmədlə birgə Əmir Teymurun göstərişi ilə Misir hakimi tərəfindən həbs edilmişdi. 5. Teymurilər Azərbaycandan qovulmuşdu. Bu da doğrudur. Çünki Qara Yusif 1406-cı ildə Araz çayı yaxınlığındakı döyüşdə və 1408-ci ildə Sərdərut döyüşündə Teymurları məğlub edərək Azərbaycana qovub çıxartmışdı. 3, 4, 5 də olan cavablar doğrudur və düzgün variant. Bu da B variantıdır. İkinci suala baxırıq. İkinci sualda yəni hadisələri illərini bilib və bu şəkildə doğru cavabı tapmalıyıq. Əslində bu diqqət eləsəniz görərsiniz ki, bu tamam basit bir toplamadır. Toplama əməlini burada yerinə yetirmək lazımdır. Toplamalardan birinin illəri verilib, biri sual işarəsidir və cavab verilib. Bir cavabdan toplamalardan birini çıxaraq bu sualın doğru variantını tapa bilərik. Nə yazılıb? Diqqət yetirin bura. Albaniya hökmdarının xəlifə ilə ilk görüşü. Albaniya hökmdarının xəlifə ilə ilk görüşü biz bilirik ki 667-ci ildə olmuşdur. Digər yazılana baxırıq. Səlcuqların Tiflis əmirliyini tabe etməsi. Səlcuqlar Tiflis əmirliyini 1054-cü ildə tabe etmişdi. Bəli, biz iki belə hadisənin illərini artıq bilirik. Ona görə də 1054-dən 667-ni çıxarır. Nəticədə 387 alınır. Bəli, 387-ci ildə baş vermiş hadisəni biz bu variantların içərisindən tapıb və düzgün cavabımıza gəlib çıxa bilərik. Variantlara baxırıq. Sasani dövləti ilə Bizans arasında müqavilə imzalanması. Sasani dövləti ilə Bizans arasında müqavilənin imzalanması 387 ildirmi? Xeyr. Sasani dövləti ilə Bizans arasında iki müqaviləni biz tanıyırıq. 591 və 629-cu illərdə. Yəni bu səhv variantdır. Sualın doğru cavabı deyil. Məzdəkilər hərəkatının başlanması 387-ci ildədir mi? Xeyr, Məzdəkilər hərəkatı 481-ci ildə başlayıb. Yanlışdır bu. Uti vilayətinin Albaniyaya qaytarılması. 387-ci ildə Uti vilayəti Albaniyaya qaytarılıbmı? Bəli. 387-ci ildə Roma ilə Sasanlar arasında müqavilə imzalanmışdı və bu müqavilənin nəticəsində Albaniyanın Dizrava itirdiyi Kolt, Uti, Girdiman, Sakaşene vilayətləri Albaniyaya geri qaytarıldı və Uti da vilayətlərin içərisində dediyim kimi ona görə düzgün cavabımız C variantı olacaq. D. Cavanşirin öldürülməsi. Cavanşirin öldürülməsi 681-ci ildir. 387-ci il deyil. Albaniyanın daxil müstəqilliyinin ləğv edilməsi isə bildiyimiz kimi 305-ci ilə aiddir. Yəni sualımızın düzgün cavabı C olacaqdır. Növbəti suala baxırıq. Əmir Teymurun ikinci yürüşü zamanı Şəkiyə hücumunun nəticəsi. Əmir Teymur Azərbaycana etdiyi 3 yürüşdə, eyni zamanda Şəkiyə də onun yürüşləri olmuşdur. 1386-cı il Əmir Teymurun birinci yürüşü zamanı Şəki Teymur hakimiyyətini qəbul etmişdi. Teymur Azərbaycanı tərk etdikdən sonra, birinci yürüşdən sonra tərk edir. Şəki hakimi Seyidi Əli və Əmir Teymur tabe olmaqdan imtina edir və həm də Əmir Teymurun düşmənlərinə deyək, Əlincə qalasının müdafiəçilərinə Seyid Əli yardım göstərirdi. Buna görə də Əmir Teymur ikinci yürüşə gəldiyi zaman 1392-ci ildə Şəkiyə hücum çəkir. Şəkini
ələ keçirir, bu zaman şeydir, əli şəkildən çıxır və yenə gedir Əlincə qalasının müdafiəçilərinə kömək edir və Teymurlarla döyüşlərin birində öldürülür. Cavab variantlarına baxırıq, yəni variantlara baxırıq, əslində nə verilib bizə? Bir, Seyidi Əli Şəkini tərk etdi. Bəli, Seyidi Əli Teymur hücum zamanı Şəkini tərk edir, ikinci yürüyüş zamanı. İki, Seyidi Əhməd Şəki hakim oldu. Xeyr, yanlışdır. Bu, Teymurun qoşunları Şəkini və ətrafı əraziləri qarət etdilər. Bəli, doğrudur. Gürcülərin köməyi ilə Seyidi Əli Teymurlara qalib gəldi. Xeyr, Seyidi Əli Teymurlara qalib gəlmir. 1-3 cavabı doğrudur. 1-3 cavabı Y variantında qeyd edilib və bizim doğru cavabımız Y olacaq burada. Dördüncü suala baxırıq. Uyğunluq pozulmuşdur. A. Sultan 1. Murad Ədirnəni fəth etmişdir. Bəli, Sultan 1. Murad Ədirnəni fəth edir və daha sonra paytaxta çevirmişdir. B. Orxan Qazi Bursanı paytaxt etmişdir. Bəli, Bursanı fəth edən Orxan Qazi'nin atası Osman Qazi'dir. Osman Qazi Bursa'nın 1326'da fəth edir. Orxan Qazi isə 1329 ildə Bursa'nın paytaxt elan etmişdi. Yəni A variantındakı cavablar, B variantındakı cavablar doğru deyil. Yəni sualımızın doğru cavabı deyil. Onlar, çünki həmin variantlarda uyğunluq pozulmayıb. Doğru verilib. C. Sultan 1. Süleyman qanunverici adını almışdır. 1. Süleymanı biz qanuni kimi tanıyırıq. Qanunverici kim deyil? Qanunverici adını alan Osmanlı Sultanı qanunnamə imzalanmış, qanunnamə tərtib etmiş Osmanlı Sultanıdır ki, bu da Sultan 2. Mehmet'tir. Ona görə burada uyğunluq pozulmuşdur. Qanunvericini Sultan 1. Süleyman deyil, Sultan 2. Mehmet almışdır. D variantına baxırıq, əmin olmaq Çünki bizim cavabımız həqiqətən doğrudur. Sultan 1. Beyazid Konstantinopolun mühasirəyi almışdı. Bəli, Sultan 1. Beyazid Konstantinopolun mühasirəyi alır. Teymurun yürüşü onun Konstantinopolun mühasirəsini, yəni yarısı qoyub Teymurla döyüşməsinə məcbur edir. D variantındakı cavab səhv, yəni uyğunluq pozulmamışdır burada. Yəni variantın düzgün cavabımız deyil bizim. Sultan 2. Mehmet Trabzonu ələ keçirmişdi. Bəli, biz Azərbaycan tarixindən də bilirik ki, Sultan 2. Mehmet 1461-ci ildə Trabzonu fəth etmişdir. Yəni doğrudur. Bu sualın düzgün cavabı ola bilməz. Düzgün cavab C variantıdır. 5. Osmanlı İmperiyasının hərbi qüdrətinin sarsılmasının başlanğıcı oldu. Hansı hadisə Osmanlı İmperiyasının hərbi qüdrətinin sarsılmasının başlanğıcı olur? Variantlara baxırıq. Karlovitsa müqaviləsi. Karlovitsa müqaviləsi biz bilirik ki, 1699-cu ildə imzalanmışdır və bu Osmanlı dövlətinin gerileme mərhələsinin başlanğıcı olur. Hərbi qüdrətin sarsılmasını deyil. Kiçik Qaynarca müqaviləsi 1774-cü ildə imzalandı. Bu müqavilə Rusiya ilə Osmanlı arasında imzalanan ən ağır şərtli müqavilədir. Ümumiyyətlə Osmanlı tarafından ən ağır şərtli müqavilə Karlovitsadır. Kiçik Qaynarca ikinci ən ağır şərtli müqavilə hesab edilir və Rusiya ilə imzalanmış ən ağır şərtli müqavilə kimi götürmək olar bunu. Yəni bu hərbi qüdrətin sarsılmasının başlanğıcı deyil bu hadisədə. Lepanto döyüşü 1571-ci ildə baş verir. Lepanto döyüşündə Osmanlı donanması Genuya, İspanya və Venesiya donanmasının məğlub olur və bu hadisə ilə də Osmanlı imperiyasının hərbi qüdrətinin sarsılmasının başlanğıcı olur. Bizim cavabımız C variantı olacaq. Viyana'nın uğursuz mühasirəsi, Viyana'nın uğursuz mühasirəsi deyil, doğru cavab olmayacaq. Çünki Viyana'nın birinci mühasirəsi 1529-cu ildə olmuşdu. Bu, Osmanlıların Avropa torpaqlarına irəliləməsinin qarşısını almışdı. İkinci mühasirəsi 1683-cü ildə olmuşdu. Bu isə Osmanlıların mərkəzi Avropadan sıxışdırılmasının başlanğıcını qoymuşdu. Ona görə bu cavab da yanlış olacaq. Kırım müharibəsi. Kırım müharibəsi 1853-1856-cı illərdə olmuşdu. Bu müharibədə Osmanlı dövləti qalib gəlmişdi Avropa dövlətlərinin köməyi ilə. Bu müharibədə Osmanlı dövləti ilk dəfə borc alan ölkəyə çevrilmişdi və bunun hərbi qüdrətin sarsılmasının başlanğıcı deyil. Biz hərbi qüdrətin sarsılmasının başlanğıcı kimi Lepanto döyüşünü bilirik və doğru cavabımız da budur. Bu qədər. Sağ olun.